Salam deyirəm. Bugünkü dərsimiz 20-ci əsrin 20-ci illərində Azərbaycan Sovet uşaq ədəbiyyatı nümunələri haqqında olacaq. Bildiyiniz kimi 1917-ci ildə Rusiyada dövlət çevrilişi baş verdi. Tarixdə analoq olmayan kimi bir dövlət quruluşu yarandı. Bu quruluş iqtisadi inkişafa deyil, siyasi ideologiyaya əsaslandı və sonralar yaradılan SSRİ adlanan bu imperiya yalnız kommunist məfkürəsi əsasında 70 ildən çox bir ömür sürdü. Sovet ideologiyası yeni insan ideyasını irəli sürdü və onu tərbiyə işinin bütün sahələrində əldə rəhbər tutdu. Bu imperiya milli ədəbiyyatları təbii yaradılış prosesindən uzaqlaşdırdı. Bolşevik hakimiyyətinin həyata keçirdiyi siyasi ideologiya inkişafın bütün sahələrinə, o cümlədən qədim tarixə malik olan Azərbaycan milli ədəbiyyatına da öz təsirini göstərdi. Yeni nəsli mövcud ideologiya tələblərinə tabi etdirmək, uşaq və gənclərin məqsədli tərbiyəsi üçün yeni forma və məzmunlu ədəbiyyatın yaranma istiqamətini müəyyən etmək başlıca məqsədlərdən biri oldu. Hakimiyyət yeni insan yaratmaq işində ədəbiyyatı çox mühüm bir alətə çevirdi. Bu prosesdə uşaq ədəbiyyatı xüsusi təsirə məruz qaldı. Ədəbiyyatın inkişaf istiqaməti real həyatın tələblərinə deyil, ifrat siyasi ideologiyaya əsaslandı. Bu ideologiyaya xidmət edən əsərlər kütləvi tirajla nəşr olundu, tərifləndi, mükafatlar aldı. Həqiqi ədəbiyyat isə diqqətdən kənarda qaldı. Bu ədəbiyyat vasitəsilə ideoloji tərbiyə, yəni uşaqları bu istiqamətdə formalaşdırmaq əsas məqsədlərdən biri idi. Partiyanın qərarları Sovet uşaq ədəbiyyatının inkişafına ideya istiqaməti verməklə yanaşı, həm də onun nəzəri əsaslarını təkmilləşdirməyi, uşaqlar üçün buraxılan kitabların bədii keyfiyyəti məsələlərini bir zəruri problem kimi ortaya qoydu. Öz milli hakimiyyətindən zor gücünə uzaqlaşdırılan Azərbaycan xalqı, onun həyat tərzinə yad olan, bu baxımdan millətlər arasında heç bir fərq qoymayan şovinist Rus imperiyasının tabeliyinə keçdi. Şərqdə ilk dəfə yaranmış Azərbaycan Demokratik Respublikasının suqutu başlandı. Bu illərdə əsasən iki ədəbi cəryan ədəbiyyatda üz-üzə dayanmışdı. Onlardan biri Bolşevik ideologiyasına xidmət göstərən mütərəqqi ədəbiyyatın nümayəndələri, ikincisi isə daha çox türkçülüyə meyilli olan dırnaqarası mürtəci ədəbiyyatın nümayəndələri, təbliğatçıları idi. Əslində, ikinci qismə aid olan ədəbiyyat fədailəri müəyyən qədər yanlışlığa yol versələr də, milli ədəbiyyatın inkişafına çalışmış, onu yeni janrlarla zənginləşdirmək arzusunda olmuşlar. Bu dövrdə fəaliyyət göstərən sənətkarlardan Əli bəy Hüseynzadənin, Əhməd bəy Ağaoğlunun, Əli Mərdan bəy Topçubaşovun, digərlərinin adını çəkmək olar ki, onlar bu dövrdə öz həm yabədi yaradıcılıqları ilə, həm də bu ideyanı təbliğ edən bir sıra jurnal və qəzetləri nəşr etdirməklə bu yolu davam etdirirdilər. Bolşevik ideologiyasına boyun əyməyən, daha çox milli ədəbiyyatın inkişafına xidmət göstərmək istəyən sənətkarların bir qismi mühacirət həyatı yaşamalı oldu. Daha çox siyasi ideologiyaya xidmət edən mətiyə xarakterli, şüarçı meyilli əsərlərin sayca artması, bəşəri, realist mövzuların yaddan çıxması, aradan çıxmasına gətirib çıxartdı. Bu dövrdə əsasən yaranan əsərlər Oktyabr inqilabına, 28 aprel gününə, Leninə, Stalinə və 1 maya bayramına, Qızıl Orduya, Qızıl Əsgərə həsr olunmuş nümunələr daha çox ədəbiyyatda şan şöhrət gətirirdi. 1928-ci ildə Mərkəzi Komitənin Uşaqlar və Gənclər Mətbuatını Yaxşılaşdırmaq haqqında Tədbirlər adlı qərarı
qüvvəyə mindi. Bu qərara əsasən uşaq ədəbiyyatının dövrün tələblərindən geri qaldığı, müasir mövzuların zəif işıqlandırıldığı, qələmə alınan süjetlərin bədii siqlətinin istənilən səviyyədə olmaması təəssüflə qeyd olunurdu. Eyni zamanda uşaqların kollektivçiliyi, binəmləçiliyi ruhunda tərbiyə olunması mühüm amil kimi tövsiyə olunurdu. Bu dövrdə Hümmət Təşkilatı, onun rəhbərliyi ilə işləyən Qızıl Qələm Cəmiyyəti fəaliyyətə başlamışdı. Onların fəaliyyəti nəticəsində mətbuata yüzlərlə zəhmətkeş cəlb olunurdu. Cəmiyyətin üzvlərindən fəhlə və kəndlilərin zövqünə uyğun ədəbiyyat yaratmaq tələb olunurdu və ədəbiyyat mövcud cəmiyyətdə özünü layiq mövqü tutmalı, zəhmətkeş kütləni irəli aparmalı idi. Bu dövrdə artıq çoxdan öz sözünü demiş qələm sahibləri Cəlil Məmmədquluzadə, Sultan Məziz Qənizadə, Əbdürrəhim bəy Haqverdiyev, Məmməd Səid Ordubadi, Süleyman Sani Axundov, Abdullah Şaiq kimi bir sıra qələm sahibləri yenə də yaradıcılıq axtarışlarındaydılar, yazırdılar, yaradırdılar, ədəbi ictimaiyyətin diqqətini cəlb etməkdə idilər. Bundan başqa ədəbiyyata yeni qüvvələr də gəlirdi. Cəfər Cabbarlı, Səməd Vurğun, Süleyman Rüstəm, Mikayıl Müşfiq, Ənvər Məmmədxanlı, Sabit Rəhman və digər sənətkarların adını çəkmək olar ki, bu dövrdə yeni-yeni ədəbiyyata gəlirdilər və onlar bu dövrün ab-havasına uyğun olaraq öz pafoslu əks-sədasını ədəbiyyatda tapan əsərlər yazırdılar. Dediyim kimi, bu dövrdə qələm çalan sənətkarlardan, ən məsuldar qələm çalan sənətkarlardan biri də Abdullah Şaiq olmuşdur. Abdullah Şaiq peşəkar müəllim, öz fəallığı ilə seçilən marifçi olmuşdur. Xalqın cəhalətdən xilas olmasına, uşaq və gənclərin öz dövrünə uyğun bir şəxsiyyət kimi yetişməsinə çalışmış, bu problemləri öz bədii əsərlərinin qüdrəti ilə əldə etməyə cəhd göstərmişdir. Biz bugün onun həyat və yaradıcılıq həyatı haqqında yox, əsasən uşaq ədəbiyyatına aid olan nümunələrin haqqında söhbət edəcəyik. Abdullah Şaiq uzun illər müəllim işləmişdir. Ona görə də o bir sıra proqramlar, dərsliklər tərtib etmişdir. Onun Uşaq Çeşməyi, İkinci İl, Gülşən Ədəbiyyat, Gülzar, Milli Qirayət, Qirayət Kitabı və s. dərslikləri öz dövrü üçün çox mütərəqqi bir əhəmiyyətə malik olmuşdur. O, 1934-cü ildə qədər ali və orta məktəblərdə pedaqoji fəaliyyət göstərmişdi. Abdullah Şaiqin bir sıra uşaq şeirləri vardı ki, bugün də uşaqların dilinin əzbəridir. O, ilk yaradıcılığına niyə uçdu, yad et, hər şey köhnə, hamımız bir günəşin zərrəsiyiz, simur quşu və digər azadlıq tərənnüm edən şeirləri ilə başlamışdır. Şairin qələmə aldığı ən kiçik həcmli şeirlərindən tutmuş, iri mənzumələrinə qədər sağlam yumor özünü göstərir və bu üsulla balaca oxucuları güldürür, eyni zamanda düşündürür. Uşaq ədəbiyyatı üçün qorxulu və gərəksiz bir yol olan nəsihətçilikdən uzaq qaçırdı Abdullah Şaiq. Onun şeirlərində canlı, lakonik tənqiddən, xoş yumurdan bacarıqla istifadə olunmuşdur. Uşaq və Dovşan şeiri, hamının sevdiyi, əzbər bildiyi Uşaq və Dovşan şeiri, Dovşanla uşaq arasında gedən məzəli dialoqdan ibarətdir. Uşağın dilində mehriban və məsum çağırış vardır. Dovşan, dovşan, adovşan, qaçma, dayan, adovşan, qaçma səni sevəndən, can kimi istəyəndən. Uşağın bu nəvazişli çağırışına dovşan şən yumorla cavab verir. Dura bilmərəm, dadaş, yanında var alabaş, xəbərdaram işindən, qutarmaram dişindən. Abdullah Şaiqin Xoruz, Yetim Cücə, Təpəl Kəlim, Payızın Son Ayı, Cüccü, Bülbül, At, Yağış və s. şeirlərində nəvazişli deyim tərzindəki poetik, effekt və dil şirinliyi diqqəti çəkir. Şairin keçi şeiri də
həyatda optimist bir hissin, şən və məsum uşaq duyğularının poetik ifadəsinə köklənmişdir. Alı, bulaq, boz keçi, ayqoşa buynuz keçi. Bu misralar uşaqların təfəkkür və deyim tərzinə tamamilə uyğundur. Şair bu iki misra ilə keçinin zahiri portretini təsvir edir. Ala bulalığı keçinin rəngini bildirdiyi kimi, bozluğu da tərs xasiyyətinə, qoşa buynuzluğu isə onun yaraşıqlı olmasına işarədir. Yetim cücə şeirində qəlbi rəhimlə dolu olan məsum bir uşağın dili ilə köməksiz quşcuğazın acınacaqlı durumu təsvir olunur. Ay kiçicik soluq cücəm, boynu buruq yoluq cücəm, açma o nazlı dimdiyin, ulaşma qəmli cikciyin. Göründüyü kimi Abdulla Şaqin uşaq şiirlərində illüstrativlik əsas yer tutur. Belə ki, şair şəkillərlə düşünərək sözlə rəsim çəkməyi bacarır. Şiirlərində marifçiliyin inkişafına təkan verən yeni ideyalar, uşaqların və valideynlərin məktəbə sevgi hissinin tərənnümü daha qabarıq şəkildə əksini tapmışdır. Abdulla Şaqin uşaq şiirləri, uşaq yaradıcılığında vətən mövzusu baş mövzulardan birini tutur. Doğma vətənin müqəddəsliyi, bərəkətli torpağı, gözəl təbiətini poetik misralarla vəsf edən şair, uşaqlarda vətənin hər bucağına sevgi duyğularını daha da artırır. Ana yurdum, vətən nəğməsi, vətən kimi şeirlərdə bu hisslərin dərin köklərinə rast gəlmək mümkündür. Abdulla Şaqin uşaq şeirlərində təbiət mövzusu da geniş şəkildə əksini tapmışdır. Fəsillərə, güllərə, çiçəklərə, heyvanlara, quşlara sevgi hissləri. Onların gözəlliyinə heyranlıq şairin yaradıcılığında çox vaxt bənzətmə, əzizləmə bildirən epitetlərlə işlənən xitablar vasitəsilə verilir. Onun payız, bahar, qışın nəğməsi, qərənfil, bənövşə, qızılgül, zambaq, arı, kəpənək və s. şeirləri buna misal olaraq göstərilə bilər. Şairin payız şeirində fəslin bütün xarakteri xüsusiyyətləri lakonik şəkildə təsvirini tapır. Uşaqların kövrək yaddaşında bütöv bir təsəvvür yaratmağa xidmət edir. Şair təbiətin gözəlliyinə səbəb olan güllər və çiçəklərin real təsvirində uşaqların qəlbinə hakim kəsilir. Onların bədii zövqünü zənginləşdirir. Qərənfil, bənövşə, zambaq və s. gül çiçək bənzətmə və əzizləmə yolu ilə təqdim edilir. Onların illüstrativliyi və poetikliyi bu şeirdəki poetikliyi bir qədər də artırır. Qərənfil şeirinə nəzər yetirək. Bu şeirdə bu çiçək özünü oxucuya özü təqdim edir. Özünə məxsus olan gerçək xüsusiyyətlərini açıqlayır. Bənövşə isə özünü təqdim edərkən qızlar və oğlanların qəlbinə daha yaxın olduğunu, onların sinəsini bəzədiyini fəxrlə bildirir. Bənövşəyəm, bənövşə, düşmüşəm dilə dişə, qızlar, oğlanlar məni dərib taxarlar döşə. Şair canlı təbiətdə mövcud olan öz əsrarəngiz gözəlliyi ilə seçilən varlıqların xassələrini canlandırmaqla uşaqlar üçün sirli olan bir sıra məqamları üzə çıxarır. Onların təsəvvüründə tam aydınlıq yaradır. Şair uşaqların heyvanlara olan münasibətini həyat hadisələrdən kənarda təsəvvür etmir. Onun fikrincə, insan heyvanları sevməklə yanaşı, onlara kömək etməyi də bacarmalıdır. Heyvanlar insanların ən yaxın dostudur və onlardan istifadə edən insan maddi nimətlər bolluğu yaratmaq iqtidarına malikdir. Folklorun holavarlar janrından bəhrələnən Abdulla Şaiq, Təpən Kəlim şeirində kələ yaxın dost, sirdaş kimi yanaşır. Qalx ayağa, təpəl kəlim, sahibinə tut əl kəlim. Xışlayım həmsəpimdəni, qoyma bu yerdə gəl məni.
Abdullah Şaiqin İkinci Dünya Müharibəsi illərində qələmini süngiyə çevirməsi də şübhəsiz göz qabağındadır. Döyüş nəğməsi adlı şeirini 42-ci ildə qələmə alan şair poetik misraları ilə vətənpərvərlik hisslərini ehtizaza gətirir. Bununla öz simasında yeni bir nəslə örnək verə biləcək vətən mücahidi obrazını yaradır. Mən də bu cəbhələrdə vuruşan bir əsgərəm, ana vətən yolunda ölüm olsa gedərəm, deyən Abdullah Şaiq onsuz da düşmən ordusunun məğlub olacağına inamını özündə saxlayır. Şairin övlad qayğısı, vətən, zəfər nəğməsi, ana yurdum, bahar bayramı, sən güləndə və s. şeirləri bu mövzuda qələmə alınmışdır. Müharibənin dəhşətlərindən sarsıntılar keçirmiş insanların optimist ruhda böyüməsi üçün nikbir əsərlər yazmağı daha çox məqsədə uyğun hesab etmişdir şair. Belə ki, Abdullah Şaiqin uşaq şeirləri mövzu baxımından olduqca rəngarəng və müxtəlif sahələri əhatə edir. Şairin bir sıra mənzum hekayələri və poemaları da vardır. Yəni şeir yaradıcılığından başqa həm də o mənzum şəkildə hekayə və uşaqlar üçün poemalarda qələmə almışdır. Şairin müxtəlif illərdə qələmə aldığı mənzum hekayə və poemaları bədii dəyərinə və sənətkarlıq xüsusiyyətlərinə görə də diqqəti cəlb edir. Xalq ədəbiyyatının geniş yayılmış nümunələrindən olan Dozan Qurdu, Duz Xatun və Siçan Soluq bəy, yaxud da Pıspısa xanım və Siçan bəy nağılından bəhrələnmiş şair Tıxtıq xanım adlı orijinal alleqorik əsərini yazır. Tıxtıq xanım nağıl motivləri əsasında qələmə alınsa da, burada hadisələrin inkişafı, obrazların zahiri təsviri, həm də onların görüşləri zamanı aralarında olan söhbətlərdən məlum olur ki, əsər orijinal bir üslubda qələmə alınmışdır. Əsərdə nağıldan fərqli olaraq sonda Sıçan bəyin vəfasızlığı, sevgisinin saxtalığı üzə çıxır. Şaiqin Yaxşı Arxa adlı mənzum hekayəsi hekayəsində tamahkarlıq və yalancılıq kimi naqis keyfiyyətlər satirik üsulla ifşa olunmuşdur. Tapdıq Dədə poemasında isə folklor motivlərindən məharətlə istifadə edən şair xalqın bütöv mənəvi portretini bir obrazın üzərində cəmləşdirmiş və bu obrazın xarakteri və əməlində xalq təfəkkürünə və psixologiyasına uyğun cizgilər işləyib hazırlamışdır. Müdrüklük, qorxmazlıq və s. müsbət keyfiyyətləri ümumiləşdirmiş, simvolik və romantik obraz öz nəcib əməlləri ilə xeyirxahlıq təcəssümünə çevrilməyi bacarmışdır. Burada ki, Tapdıq Dədə obrazı Kitab-ı Dədə Qorqud dastanlarından tanıdığımız Dədə Qorqudu xatırladır. Abdullah Şaiqin Ovçu Məstan poemasında isə olduqca maraqlı bir sujet əsasında qurulmuşdur. Burada da folklor motivlərindən geniş istifadə edən şair bir-birinə zidd olan qüvvələri qarşı-qarşıya qoyur. Belə ki, insanların baxışlarında xeyir və şər qüvvələr kimi tanınan tərəflərin mübarizəsini bədii şəkildə əks etdirir. Ovçu Məstanla Kəsəyən xanım arasında gedən mübarizə insan övladına daha yaxın olan tərəfin qələbəsi ilə başa çatır. Yəni, bu da xeyrin şər üzərində qələbəsi ilə başa çatır. Bu da uşaqların qəlbində həyata, onun əbədiliyinə ümid alovlandırır. Nizami Gəncəvinin ədəbi dünyası, onun obrazlar aləmi həmişə bir sıra sənət adamlarının diqqətindən kənarda qalmamışdır. Abdullah Şaiq də bu baxımdan Nizami yaradıcılığından bəhrələnən sənətkar kimi diqqəti çəkir. O, Nizami Gəncəvinin əsərlərinin motivləri əsasında bir sıra əsərlər qələmə almışdır. Belə ki, Şaiqin Sihirli Üzük,
Nüşabə, Zalim Padşah və Əkinci, Sultan Səncər və Qarı, Fitnə və s. əsərləri uşaqların və gənclərin yüksək vətənpərvərlik duyğuları ilə böyüməsinə, ruhlanmasına gətirib çıxardı. Abdullah Şaiqin əsərlərində qəhrəmanlıq, qəhrəmanlara da həsr olunmuş əsərlər vardır. Onun Qaçaq Nəbi, sonradan isə Qaçpolad adlandırdığı xalq qəhrəmanına həsr olunmuş əsəri də bu baxımdan diqqət çəkicidir. Abdullah Şaiqin nəzmlə yazdığı hekayələrindən başqa nəsrlə qələmə aldığı bir sıra hekayələr də vardır. Bu hekayələrdə əsasən o, Mirzə Fətəli Axundzadə və Cəlil Məmmədquluzadə yolunu davamçısı kimi, realizmin davamçısı kimi görünməkdədir. Onun böyük məharətlə qələmə aldığı Məktub Yetişmədi, Murad, Köt, Cümənin Qəzəbi, Şələ Quyruq, Oyuncu Bağalar və s. əsərləri uşaqların bədii zövqünün zənginləşməsində əvəzsiz rol oynamışdır. Məktub yetişmədi hekayəsi ilk baxışdan uşaq nəsri üçün tələb olunan keyfiyyətlərə cavab verməsə də, amma əsəri oxuyan, yəni hekayəni oxuyan hər bir uşaq buradakı fəhlə həyatını əks etdirən ən təsirli məqamlarla tanış olduqca, qurbanın faciəsi o qədər real və inandırıcı şəkildə təsvir olunub ki, burada bunu oxuyan hər bir uşaq dövrün asnazaqlı həyatından təsirlənir. Başqa bir hekayə, yəni Murad hekayəsində isə bir ailənin iki uşağı, bacı-qardaş burada müqayisəli şəkildə verilir. Bilqeyis və Murad adlı bacı-qardaş öz xarakterləri itibarilə bir-birindən kəskin surətdə fərqlənirlər. Bilqeyis olduqca mehriban, tərbiyəli bir qızı. Murad isə hər gün səhərdən axşama qədər veyillənir, uşaqlarla dalaşır, üst-başı pinti görkəmdə evə qayıdır, evdə də dinc durmur. Bacısı isə, Bilqeyisi də incidir, bacısı isə quşları, heyvanları sevdiyi halda Murad onlara münasibətdə olduqca kobud birisidir. Yəni, bir ailədə böyüyən, eyni tərbiyanı alan bacı-qardaşın fərqli xarakterə malik olmasını uşaqlara təqdim etmişdir Abdullah Şaiq. Burada da ki, yəni, uşaqlarda yaxşı keyfiyyətləri aşılamaq, mənfi keyfiyyətlərə qarşı uşaqlarda mənfi hisslər yaratmaq məqsədi güdmüşdür şair. Şələ Quyruq hekayəsində isə peşmançılıq hissləri özünü göstərir. Səfər və Əkbər adlı uşaqların pis hərəkətləri tənqid edilir. Burada toyuğun yuvasını dağıdan, toyuğun da bundan dəzəl uşaqlar, burada Şələ Quyruq xoruzla toyuq, qırt-qırt xanım, uşaqların dəcəl hərəkətlərindən bezərək oranı tərk edirlər. Bundan da uşaqlar çox peşmançılıq hissi keçirdirlər. Abdullah Şaiqin əsərlərində Azərbaycanın təbiət mənzərələri, xalqın adət-ənənələri, yaşayış tərzi də öz əksini tapmışdır. Belə ki, şairin Köç adlı hekayələr silsiləsində təbiətdə baş verən bir sıra maraqlı hadisələr, köçərilik, həyatın romantikası diqqəti cəlb edən cəhətlərdəndir. Azərbaycan ədəbiyyatında təmsil janrında bir sıra ədəbiyyatçılar, yazarlar qələmini sınamışdır. Belə ki, hələ 12-ci əsrdən, yəni Nizami Gəncəvinin yaradıcılığından tutmuş bu günə qədər ədəbiyyatımızda çoxlu sayda yaranmış təmsillər vardır. Abdullah Şaiq də qələmini təmsil sayəsində sınamışdır. Onun təmsilləri fərqi ondadır ki, bu təmsillər nəsrlə yazılmışdır. Həcm etibarilə çox kiçik, fəlsəfi məzmunca, fəlsəfi tutumca isə çox dərin məzmuna malikdir bu təmsillər. Abdullah Şaiq bəzi təmsillərində müxtəlif xarakterləri qarşı-qarşıya qoyur, onların mənəvi və aləmini açır. Biri öz işgüzarlığı ilə təbliğ olunursa bu təmsillərdə, digər biri qanmaz olduğu üçün tənqid atəşinə tutulur. Şairin eşək
və arı, dəvə və siçan, arı və kəpənək, hacıleylək və sərçə, tülkü və dəvə, dəvə, tülkü və qurt və s. təmsilləri öz fəlsəfi və bədii dəyəri ilə uşaq və gənclərin tərbiyəsində böyük rol oynamışdır. Abdullah Şaiq Azərbaycan uşaq dramaturgiyasının yaranmasında Abdullah Şaiqin böyük xidmətləri vardır. Belə ki, Azərbaycan uşaq dramaturgiyasının yaranması elə Abdullah Şaiqin adı ilə bağlıdır. Şairin Gözəl Bahar adlı piyesi ilk uşaq dramaturgiyasında ilk piyes kimi dəyərləndirilir. Üç pərdədən ibarət olan bu piyes zəngin xalq mahnıları və uşaq folklorundan istifadə yolu ilə qələmə alınmışdır. Klassik ədəbiyyatımızda yaranmış allegorik üsullu əsərlərin gözəl ənənələrini özündə davam etdirməkdədir. Burada ilin fəsilləri, təbiət qüvvələri, həmçinin uşaqlar iştirak edir. Dramaturq burada qışı, baharı, günəşi, boranı, yeri, küləyi səciyyələndirir. Eyni zamanda onları insan kimi danışdırır. Bu da uşaqları təbiətlə tanış edir. Abdullah Şaiqin Çoban, İntiqamçı Xoruz, Ürək Tikmək yaxud Qurban Bayramı, Danışan Kukla, Tələbə Həyatı, Xasay, İloğlu, Vətən, Fitnə, Qaraca Qız, Bir Saat Xəlifəlik adlı uşaq piyesləri uzun illər Gənc Tamaşaçılar Teatrının səhnəsini bəzəmişdir. Abdullah Şaiq bütün yaradıcılıq fəaliyyətində folklordan geniş şəkildə bəhrələnmişdir. Onun Eloğlu və Vətən piyesləri bu baxımdan daha da seçilməkdədir. Uşaqlarda səhnə marağını yaradır, daha çox cəlb edir uşaqları səhnəyə bu piyeslər. Hünərin, qəhrəmanlığın romantikası uşaq və gənclərdə yüksək tərbiyə hissləri yaradır bu piyeslər vasitəsilə. Abdullah Şaiqin folklor motivlərindən bəhrələnərək yazdığı Bir Saat Xəlifəlik əsəri də diqqət çəkicidir. Müəllif burada piyesin sujetini qədim şərq rəvayətləri əsasında qurmuşdur. Burada müasirliklə səsləşən hadisələr fonunda maraqlı obrazlar silsiləsi yaratmışdır. Belə ki, Bəhlul Danəndə obrazı, Xəlifə Harun Ər-Rəşid, Səkinə, Nailə, Malik kimi obrazlar həm klassik dövrü, həm müasirliyi birləşdirmək baxımına maraqlı bir əsərin yaranmasına gətirib çıxarmışdır. Dramaturqun bir pərdəli Xasay piyesi də tərbiyə məsələlərinə həsr olunmuşdur. Ümumiyyətlə, Abdullah Şaiq yaradıcılığında janrından asılı olmayaraq qələmə aldığı bütün əsərlərində uşaq və gənclərin mənəvi, əxlaqi tərbiyəsi, bir şəxsiyyət kimi formalaşması, bədii zövqünün inkişaf etdirilməsi bir məqsəd kimi qarşıya qoyulmuşdur. Bugünkü dərsimiz bu qədər.